Təhsil Nazirliyi və Təhsil Problemləri İnstitutunun, həmçinin Abşeron rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Xırdalan şəhərində fəaliyyət göstərən 2 və 3 nömrəli tam orta məktəblərdə gənclərin çağışa qədərki hazırlığı fənni üzrə nümunə dərslər keçirildi. Xüsusilə vurğulayaq ki, gənclərin çağışa qədərki hazırlığı fənni üzrə nümunə dərsləri rayonlar arasında ilk olaraq Abşeronda keçirilməsinə start verildi. Əvvəlcə Xırdalan şəhər 2 nömrəli tam orta məktəbdə keçirilən dərsdə Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova, Təhsil Nazirinin nümayəndələri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin müdafiə nazirinin əməkdaşları, ehtiyatda olan zabitlər, rayonun mütəhsil məktəblərinin direktorları və kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak etdilər. Qonaqlar əvvəlcə 2 nömrəli tam orta məktəbdə şagirdlərin əl işlərindən ibarət vətənpərvərlik mövzusunda çəkilən rəsm əsərlərinə baxış keçirdilər. Sonra yenicə təmirdən çıxan hərbi dəstələrin keçirildiyi siniflə tanışlıq oldu. Rayon İcra Hakimiyyətinin başçısı İradə Gülməmmədova bildirdi ki, Azərbaycan gənclərinin sahib olduğu ən vacib xüsusiyyətlərdən biri vətənpərvərlik ruhunun yüksək səviyyədə olmasıdır. Əsası ümumili lider Heydər Əliyev tərəfindən qoyulan Azərbaycanın gənclər siyasəti bugün Prezident İlham Əliyevin rəhbərliyi altında uğurla davam etdirilir. Keçirilən dəstə Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin müəllimi Atamoğlan Çıraqov, silahlı qüvvələrimizin tarixi, ordumuzun keçdiyi şanlı yol və hazırki inkişafından danışdı. Eləcə də silahlı qüvvələrimizin strukturu, qoşun növləri və silahlı birləşmələr haqqında şagirdlərə, eləcə də qonaqlara ətraflı məlumat verdi. Vurğuladı ki, ölkə rəhbəri Ali Baş Komandan İlham Əliyev Azərbaycan silahlı qüvvələrinin müasir hərbi texnika ilə təchiz edilməsinə, möhkəm nizam-intizam, yüksək döyüş ruhu ilə seçilən düşmənə sarsıcı zərbə vurmaqla qadir olan ordu yaradıb. Məlumdur ki, indiki xüsusilə indiki şəraitdə gənclərin hərbi vətənpərvərlik tərbiyəsi və məktəblərimizdə çalışa qədərki hazırlıq fənninin tədrisi çox mühüm əhəmiyyət kəsb edir. Və bu fənlə əlaqədar, bu fənnin standartları, təhsil proqramları çərçivəsində şagirdlərimizin müəyyən biliklərə və eyni zamanda praktik bacarıqlara yiyələnməsi çox vacibdir. Hərbi vətənpərvərlik uğrunda gənclərin istiqamətləndirilməsi, onların ruh yüksəkliyinin qaldırılması, vətəni sevməyi, torpağı qoruması mühüm amillərdən biridir. Bugünkü gün tədbir doğrudan da çox xoşuma gəldi. Bizdə belə tədbirlər daim olmalıdır. Gənclərimizi vətənpərvər ruhunda, vətən sevgisi ilə böyütməliyik. Arzu edirəm ki, belə tədbirlər daha da çox olsun. Deməli, biz bilirik ki, vətəndaşı olmayanın olmaz ölkə vətəndaşı. Yəni, bizim məktəbdə hər zaman müəllimlərimiz tərəfindən vətənpərvər ruhlarımızdan daha da möhkəmləndirməsi üçün bir sıra tədbirlər görülür. Və biz bugün interaktiv bir dərs keçirdik və başa düşdük ki, biz bu müstəqil ölkənin vətəndaşıyıq və hər zaman vətən müdafiəsinə qalxmağa, onu qəlbdən sevməyə hazır olacaq. Mühəndis maneələri mövzusunda ikinci dərs Xırdalan şəhər 3 nömrəli tam orta məktəbdə keçirildi. Dərslər interaktiv şəkildə və video roliklərin göstərilməsi ilə başlatıldı. Dərsdə çıxış edən hərbi müəllim, görüşdə mühəndis manelərinin rolu, partlamayan, partlayan və kombinən mühəndis maneləri, tank və piyada əleyhinə minalar, minaların mühəndis təminatı, minaların qurulması ilə bağlı məlumat verdi. Şagirdlərə manqanın mövqeyinin mühəndis təminatı, onun əhəmiyyəti, manqa üçün səngər və onun elementləri, döyüş texnikaları üçün səngər, tank və piyada əleyhinə mina sahələri izah olundu. Keçirilən dərsdə mövzu ilə bağlı suallar cavablandırıldı. Daha sonra gənclərin çağırışa qədərki hazırlığı fənninə həsr olunmuş dəyərmi masa təşkil edildi. Qeyd edək ki, ölkəmizdə həyata keçirilən gənclər siyasətinin gənclərə göstərilən diqqət və qayğının əsasında ölkəyə layiqli vətəndaş və sağlam nəslin yetişdirilməsi istiqamətində məktəblərdə bu cür dərslərin tədrisi vacib hesab olunur. Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.